Həzm problemleri, ürək çatışmazlığı, yüksək qan təzyiqi üçün bitki mənşəli vasitə kimi istifadə olunur. Bir çox vitaminlər, xüsusilə C ve B grubu vitaminleri, mikroelementler, organik turşular, efir yağları ve faydalı maddelerle oldukça zengindir. Bu gilə meyvənin tərkibində insan orqanizm üçün faydalı olan bəzi maddələrə təbiətdə az rast gəlinir. Məhz bu zəngin tərkibinə görə yemşan insan sağlamlığı üçün ən faydalı gilə meyvələrdən biri sayılır. Yemşanın faydaları barədə ətraflı məlumata keçməzdən öncə 2 saniyənizi ayırıb kanala abunə olub videonu bəyənməyinizi və bildirişləri aktiv etməyinizi xahiş edirəm. Beləcə paylaşılan bütün faydalı və maraqlı videolardan dərhal xəbərdar olacaqsınız. Yemşan, xüsusilə ürək damar və sinir sistemi üçün faydalıdır. Onun tərkibində olan xeyirli maddələr ürəyin taç və beyin damarlarını genişləndirir. Sinir sistemində olan oyanıqlığı azaldır. Yemşan, ürək əzələsini tonuslaşdırır, taxikardiya və aritmiyanı aradan qaldırır. Ürəyin və beynin oksigenlə təchizatını artırır. Maddələr mübadiləsini yaxşılaşdırır. Ruhsuzluqla mübarizədə kömək edir. Qanda xolesterolun səviyyəsini azaldır. Yemşan yaşlı insanlar üçün çox xeyirlidir. Təbii vasitələrlə müalicə edən həkimlər yemşanı qoca ürəyin dərmanı adlandırırlar. Bu gilə meyvənin əsasında hazırlanmış preparatlar işemik xəstəliyi, ürək çatışmazlığı müalicəsi zamanı istifadə olunur. Ağır və uzun sürən xəstəliklərdən sonra yemşan daha tez sağalmağa kömək edir. İnfarkt keçirmiş insanlar üçün bu gilə meyvə çox xeyirlidir. Yemşan, iltihab və mikrob əleyhinə təsir edir. Bəzi araşdırmalar təsdiq edir ki, yemşan şiş əleyhinə təsirə malikdir. Yemşanı kompot, dəmləmə şəklində qəbul etmək və çay kimi dəmləmək olar. Bunun üçün bir xörək qaşığı quru gilə meyvənin üzərinə 200 ml qaynar su əlavə edin. 5 dəqiqə ərzində dəmləyin. Daha sonra yumşalmış gilə meyvələri sıxın. Bir çay qaşığı bal əlavə edin və için. Belə çayı adi çay kimi gündə 2 dəfə içmək olar. 7 xörək qaşığı quru gilə meyvəni 2 litrlik termosda dəmləyin və səhərə qədər saxlayın. Səhər dəmləməni süzün. Meyvələri sıxın və gündə 1 stəkan olmaqla qəbul edin. Dəmləməyə bal əlavə etmək olar. Bəs yemşanın zərərləri nələrdir? Yemşanı normadan artıq qəbul etmək olmaz. Arterial təzyiqin düşməsinə, ürək ritminin pozulmasına və baş ağrılarına səbəb ola bilir. Belə hörmətli izləyicilər, daha bir faydalı videonun sonuna gəldik. Növbəti videonun mövzusu nə olsun? Rəy dəstəklərinizi qeyd etməyi unutmayın.